Qoç, sövdələşmələr üçün əlverişli gündür. Maliyyəyə gəldikdə intuisiyanız sizi aldatmayacaq. Bəzi qoçlar çoxdan bəri davam edən bir hobbini gəlir mənbəyinə çevirə biləcəklər. Maraqlı iş təklifləri istisna deyil. Qəbul və ya rədd edəcəyinizi tez bir zamanda anlayacaqsınız və verdiyiniz qərardan peşman olacaqsınız. Şəxsi münasibətlərdə yaxşılığa doğru ciddi dəyişiklik gözlənilmir. Ancaq vəziyyət ümumiyyətlə əlverişlidir. Narazılıq üçün səbəbləriniz olmayacaq. Kiçik alış-verişlər edə bilərsiniz. Ev üçün bəzi faydalı şeylər ala bilərsiniz. Buğa, günün başlanğıcını mümkün qədər stresli vəziyyətlərdən çəkinərək sakit keçirmək lazımdır. Bu zaman sizi tez-tez tənqid edən, sizi üzən insanlarla ünsiyyət üçün uyğun deyil. Ruhunuza yaxın və dəstək verməyə hazır olanlarla danışmaq daha yaxşıdır. Gün ortadan sonra çox faydalı olacaq. Bu, müxtəlif fəaliyyətlər üçün uyğundur. Bir çox təşəbbüslər uğurlu olacaq. Təşəbbüslər göstərmək faydalıdır. Öyrənməyə başlamaq yaxşıdır. Bəzi mürəkkəb mövzularla çevik məşğul olursunuz. Faydalı ola biləcək məlumatları tez bir zamanda mənimsəyirsiniz. Əkizlər, maraqlı, ruhlandırıcı bir gündür. İntuisiyanızı dinləməyə dəyər, göstərişləri dəqiq olacaq və hədəflərinizə çatmağınıza mütləq kömək edəcək. Son vaxtlar haqqında çox düşündüyünüz insanlarla görüşlər istisna deyil. Gərgin inkişaf etmiş münasibətlər yaxşılığa doğru dəyişə bilər. Çox yaxşı fikirlər ortaya çıxacaq. Onları yaxınlarınızla müzakirə etməyə dəyər. Ehtimal ki, planlarınızın həyata keçirilməsinə necə yanaşacağınızı sizə izah edəcək və kömək təklif edəcəklər. Gözlənilməz hədiyyələr, kiçik pul gəlirləri ehtimalı var. Xərçəng, yaxşı fikirlər günüdür. Bir çox məsələlərə ətrafınızdakılardan fərqli baxırsınız. Bu, başqalarını çaşdıran suallara cavab tapmağa kömək edir. Kiçik pul gəliri və ya sizi sevindirəcək şirin hədiyyələr gözlənilir. Ətraf mühiti dəyişdirmək, yeni yerləri ziyarət etmək faydalı olacaq. Günün sonunda bəzi xərçənglər uzaqdan yaxşı xəbər alacaqlar. Darıxdıqları dostlarla söhbət edə biləcəklər. Sevdiklərinizlə səmimi söhbətlər üçün yaxşı zamandır. Təcrübələrinizi səhv başa düşürmək qorxusu olmadan bölüşə bilərsiniz. Şir, tələsməyə dəyər. Günün birinci yarısı ikincisindən daha asan və əlverişlidir. Vacib məsələlər və məsuliyyətli görüşlər üçün daha uyğundur. Bəzi şanslı təsadüflər və xoş xəbərlər mümkündür. Daha sonra kiçik detallara diqqət tələb edən daha mürəkkəb saatlar gəlir. Axşam saatlarında, xüsusən də şəxsi münasibətlər sahəsində müsbət tendensiyaların təsiri yenidən nəzərə çarpacaq. Qız, dincəlməyə çalışın, stresli vəziyyətlərdən çəkinin. Bugün gücünüzü sınamaq üçün yaxşı gün deyil. Qısa bir fasilə edib gücünüzü bərpa etmək çox faydalı olacaq. Planlarınızı yenidən düşünməkdə də fayda var. Mümkündür ki, onları necə düzəldəcəyinizi anlayasınız. Pulunuza diqqət yetirin. Bugün əvvəlcədən planlaşdırılmadığı təqdirdə alış-veriş etmək arzu olunmazdır. Tamamilə lazımsız bir şeyə pul xərcləmək riski var. Gün ortadan sonra yaradıcılıq axtarışları üçün əlverişli zamandır. Çox yaxşı fikirlər ortaya çıxır. Tərəzi, narahat olacağınız heç nə yoxdur. Uğurlar səylərinizi müşahidə edir. Cəsarətli planlar qurun. Əvvəllər baş tutmayan işlərə qayıtmaqdan çəkinməyin. Uzun müddətdir qoyulmuş hədəflərə çatmaq və ya onsuz da demək olar ki, ümidsiz görünən bir işi uğurla başa vurmaq üçün bir şans var. Bəzi tərəzlər maraqlı təkliflər alacaqlar. Bəziləri cəsarətli bir fikri müstəqil şəkildə həyata keçirə biləcəklərini başa düşəcəklər. Gözlənilməz görüşlər çox yaxşı keçəcək. Həyatınızda əhəmiyyətli rol oynayacaq tanışlıq istisna deyil. Əqrəb, ciddi olun. Gün keçici istəklərin arxasınca getmək, duyğulara uymaq üçün əlverişli deyil. Məqsədlərinizi və planlarınızı xatırlayın. Çoxdan planlaşdırılan işi həyata keçirmək üçün bir şans var. Özünüzə inamlı qalmaq vacibdir. Elmi uğur ehtimalı böyükdür. Yeni informasiyaları yaxşı mənimsəyirsiniz. Öyrəndikləriniz üçün bir proqram tapırsınız. Günün sonunda gözlənilməz mənbələrdən pul gələ bilər. Sizi məmnun edəcək hədiyyələr də ala bilərsiniz. Oxatan, günün özü o qədər də pis deyil, ancaq tez-tez xırda-xuruş şeylərdən narahat olursunuz. Nikbinlik və müsbət münasibət çox vaxt hədəflərinizə çatmağınıza, istəklərinizi tez bir zamanda əldə etməyinizə kömək edir. Gün ortadan sonra ünsiyyət üçün yaxşı vaxtdır. Çox fərqli insanlarla dostluq qurmaq, sizin kimi olmayanlara bir yanaşma tapmaq asan olacaq. Oğlaq, sakit bir gündür, qətiyyətli hərəkət etməkdənsə öyrənmək və düşünmək üçün daha uyğundur. Mühüm məlumatları başqalarından daha tez əldə etməyi və onlardan düzgün nəticələr çıxarmağı bacarırsınız. Yeni planlar ortaya çıxır. Onları həyata keçirmək hələ tezdir. İndi hər şeyi düşünmək, hədəfə necə gedəcəyinizi başa düşmək lazımdır. Köhnə bir tanışdan məsləhət almaq faydalı ola bilər. Gün ortadan sonra qeyri-rəsmi görüşlər üçün əlverişli zamandır.
dostlarınızla söhbət etmək və əvvəllər birlikdə işlədiyiniz və yalnız işgüzar münasibətlər qurduğunuz insanlarla ünsiyyət qurmaq xoşdur. Romantik bir hekayənin başlanğıcı istisna deyil. Dolça, çətin və vacib iş üçün yaxşı gündür. Konsantre olmağı bacarırsınız və heç nəyi qaçırmırsınız, səhvlərdən çəkinirsiniz. Çox vaxt başqalarının başladıqları işləri başa çatdırmaq məsuliyyətini üzərinizə götürməli ola bilərsiniz. Burada da əla nəticələr əldə edəcəksiniz. Faydalı tanışlıqlar ola bilər. Unutmayın, bugün yaxşı bir təəssürat yaratmaq üçün səy göstərməlisiniz. Günortadan sonra yaxşı fikirlər gələcək. Həm biznes, həm də şəxsi həyatla əlaqəli ola bilərlər. Çox şey aydın olur və bundan sonra hara gedəcəyinizi başa düşürsünüz. Balıqlar, günün başlanğıcı əla olacaq. Bir çox yaxşı fikirlər ortaya çıxır və yalnız həyata keçirməsi asan olan ideyalardır. Köhnə və yeni tanışlar həvəslə kömək edirlər. Əvvəllər sizi çox uzan yaxınlarınızla fikir ayrılıqları keçmişdə qalır. Bir çox vacib məsələlər indi konstruktiv şəkildə müzakirə edilə bilər. Çox vaxt bu söhbətlər xoş və ilham verici olur. Daha sonra stresli bir zaman gələcək, daha çox iş olacaq. Bir çox qərarları tək başına verməli olacaqsınız. Ancaq burada da yaxşı nəticə qazana bilərsiniz. Təcrübəniz kömək edə bilər. Onun sayəsində hədəfə ən qısa yolu tapa bilərsiniz.